Allah'ın Resulü her defa yadına düşende ağlayırdı. Her defa. Sağlığında. Matem saxladı. Dedi ki, insanlar bu vaxt Həmzə ölüb. Nə badə toy eləyəsiz? Nə badə yığıncaq eləyəsiz? Nə badə xeyir məclis eləyəsiz? Yoxdur ki. Allah'ın Resulü'nün vaxtında yoxdur. Həmzə. Əgər matemə qalsa, hüzün çəkmək, yad, anmaq, yəni insan gərək. Bu nəyə görə deyirlər? Yəni, burada İmam Hüseyin bugün vəfat edib. Sən hara yığıncaq eləyirsən, bu? Yəni, bu alınmır da, düzdür. Hüzün çəkməlisən, bu yandan toy eləyirsən. Elə atası üçün də saxladı hüzün. Anası üçün, Fatimə üçün də saxladı. Qardaşı üçün də saxladı. Əmisi üçün də saxladı. Peyğəmbər sallallahu aleyhi ve sellem və digər əhl-beyt üçün də saxladı. Hə, deməli, bu saxlanılsa, bu məntiqlə, demək, il boyu sən gərək toy eləməyəsən. Çünki ayrı-ayrı aylarda ölüblər. Yox, əgər desən ki, ixtisas xüsusi Hüseyin üçündür, biz deyirik, niyə? Matəm matəmdir, hüzün hüzündür. İmam Hüseyini sənə ağrıdı, qəlbini, atası öləndə məni daha çox biz ağrıdı, İmam Əli. İmam Əlinin ölümü daha pis idi. Əmir əl-müminin, radiyallahu anhu. Hə? O daha pis idi. Yəni, digər insanlar, digər sahabələr ölürlər. Heç matəm yoxdur, yəni. Ona görə biz deyirik, bunlar hamısı xurafatdır. Kimsə çıxır, nəsə deyir, özündən deyir, yəni danışır. Biz deyirik ki, danışanlar çoxdur. Bu saat nə qədər danışanlar var? Gecə gündüz biri danışır. Lakin biz deyirik ki, dindən danışırsanız, qardaşım, bu ticarət deyil ki, bu dünya deyil ki, sən avver eləmirsən ki burada. Bu dindir, qardaşım. Sən dünya olsaydı, burada xələl səhv desən, itki. Haradasa dünya mənfəəti nəyisə itirirsən də, Allahın dinində səhv danışmaq odur, sən oddan oynayırsan. Sən nə danışırsan, qardaşım? Nə olar, nə olmaz, sən kimsən? Kim təşri eləyib bu din? Bu din yoxdur, yenə deyirəm, din yoxdur, təşri olunub da. Kim tərəfindən? Allah. Qardaşım, Allah deyə bilər, nə olar, nə olmaz. Rahat toy eləyirsən. Hə, olmaz, olmaz, gətir. Olmaz sözünün, olmaz sözü dəlilə möhtacdır. Olmaz sözü dəlilə möhtacdır. Dində toy eləmək olmaz, möhtacdır bu. Səbəb. Bu səbəb, bu səbəbdən digər səbəblər də var. O digər insanlar da ölüblər. Aydındır, xülasə. Ən böyük problem günümüzdə yaşanılan ən böyük problem insanları mənzilinə qoymamaq. Nə deməkdir? İnsanları mənzilinə qoymamaq. Mənzilindən artıq yerə qoymaq. Xuluf, şişirtmək, ifrat etmək. Sahabələr mənzil var. Yer yəni, məqam, öz məqamı. Peyğəmbərlərin öz yeri var, öz məqamı. Düzdür, sahabələrdən sonra gələn tabinlərin öz məqamı, imamlar, övliyalar, salihlər, düzdür. Bunları gərək öz mənzilində, öz yerində saxlayasan. Şişirtmək olmaz, alçatmaq da olmaz, aşağı da tutmaq olmaz. Nə qədər mənzil verilib, gərək orada saxlayasan. İmamlar, sahabələr, imam Ali cənnət əhlidir. Bu, şüzayəti var idi, bu idi, fəziləti və s. Nə var idi olub haqqında saxla orada. Həsən Hüseyin cənnət əhlidir. Cənnətdə cavanların seyyidi, ağasıdır. Saxla orada. Xuluv etmə, şişirtmə. Fatimə Peyğəmbərin qızı idi. Gözünün ağı qarası idi. Sevimli, ən sevimli övladı, hə? Fatimə radiyallahu anhə. Saxla, nə gəlib orada saxla, nə badə xuluv edəsən. Bütün problemlərin yer üzündə şirkin əsli, şirk nə vaxt baş verdi? Deyandığı yerdə şirk oldu. İnsanlar barəsində həddi aşdılar, xuluv etdilər. İmamlar, gedin baxın, mən demirəm, siz gedin baxın. Gedin Usul-i Kəhfi kitabını oxuyun, Kuleyninin Usul-i Kəhfi kitabı. Qövmün ən etibar etdiyi hədis mövzusunda, hədislərdə ən geniş yazıldığı kitabdır. Gedin, baxın, mövzuların adına, babın adına, imamlar barəsində mövzular, babın adına, demirəm içərisində, babların adına, bab yoxdur, filan bab, yəni fəsil. İmamlar qeybi bilir, imamlar istəmədən ölməz, imamlar kainəti idarə edir. Başlıqdır, sonra altda bu barədə varid olan hədisləri sərd eləyir kitabın müəllifi. Gedin, baxın, dəhşətli şeylərin şahidi olarsınız. Məclisinin kitabına baxın, Bihərul Ənvara, gedin baxın görün, Qumminin təfsirinə baxın, gedin baxın görün nə gündədir yəni. Yəni imamlar barəsində nələr deyirlər, hamısı qulovdur. Vallahi var ki, imamlar bu kainəti idarə edir.
Kainatı da Allah Teala onların öhdəsinə verib. Qeybi bilirlər. Hətta biri, bu yaxınlarda bayaq deyirdim uşaqlara. Qardaşlardan biri YouTube-da video göndərib. İndi də hal-hazırda var. Baxmaq istəyən gedib baxa bilər, bəlkə də görmüşsünüz. Danışır. Əhl-i beyti mədh edir, tərif edir. İndi Əhl-i beyt tərifə layiqdir axı. Əhl-i beyt təriflənməlidir, lakin öz məqamında, həddində aşmaq olmaz. Deyir, Əli bizim Allahımızdır. Vallahi, yəni ifadə səhv, bir hərif belə dəyişməmişəm. Əli bizim Allahımızdır. Hə? Əli bizim Allahımızı tərifləyir, yəni belə tərifləyir. Sonra da deyir ki, Allahın adlarından biri də Fatimədir. O qədər Fatiməni çox istəyir ki, xuluf, ilahiləşdirir. Elə Allahın adı da biri Fatimədir də. Fatimə Allahın adıdır. Allahı, ya Fatimə deyəndə elə bir Allaha çağırırsan. Deyir, Allahın adlarından biri də Fatimədir. Nədir bu? Bu dindir, bu Allahı tərif etmək, bu Allahı səna etməkdir, bu Allahı təzim etməkdir, yoxsa insanları təzim etməkdir bu? Ona görə problemin əsli insanlar barəsində şişirtməkdir, qulub etməkdir.